Hər vaxtınız xeyir, hörmətli tamaşaçılar. Əsas məsələlərin müzakirə vaxtıdır. Qonaqlarımız Milli Məclisin deputatı, eyni zamanda Prezident yanında qeyri-hökumət təşkilatlarına Dövlət Dəstəyi Şurasının sədri Azay Quliyev, eyni zamanda Beynəlxalq Münasibətlərin Təhlili Mərkəzinin İdarə Heyətinin sədri Fərid Şəfiyev. Xoş gəlmisiniz, təşəkkür edirəm dəvətimizi qəbul edib studiyamıza gəldiyinizə görə. Və bu həftə cənab Prezidentin qrafiki kifayət qədər sıx idi və biz burada həm Hərbi Qənimətlər Parkının açılışındakı tədbirdə, eyni zamanda AD Universitetində keçirilən beynəlxalq konfransda, eyni zamanda Aleksandr Lukaşenkanın ölkəmizə işgüzar səfəri zamanı mətbuata birgə bəyanatda elə əsas məsələnin yenə də post-müharibə dövrünə bizim baxışın mücəssəməsi olduğu və hazır ki, reallıq haqqında fikirlər leitmotiv kimi keçirdi və qeyd etməliyik ki, ümumiyyətlə, post-münaqişə dövründə həm yenidən qurma, həm bərpa, həm də birgə əməkdaşlıq məsələləri haqqında elə dövlət başçısı şəxsində biz artıq kifayət qədər Azərbaycanın mövqeyi haqqında məlumatlar əldə etmişik. Təkcə ölkə daxilində yox, beynəlxalq ictimaiyyətə də bu mesajlar ötürülüb və əgər deyilən məsələləri ümumiləşdirsək, burada ən azı üç tərəf var da, həm iki tərəf, yəni Azərbaycan və Ermənistan, həm regionda bu ölkələrə qonşu olan tərəflər, eyni zamanda regionda marağı olan ölkələrin münasibətləri, ən azı üç istiqaməti biz müəyyənləşdirə bilərik. Azərbaycanın mövqeyi aydındır və bu mövqeyə mən istəyərdim elə AD Universitetindəki beynəlxalq tədbir zamanı səslənən bir fragmenti, bir iqtibası bir daha nəzər salmaqla, yenidən nəzər salaq, yəqin ki, çünki burada təkrarda qəbahət yoxdur. Daha sonra həm də söhbətimizin istiqamətini müəyyənləşdirmiş olacaq. Sözsüz ki, Azərbaycanlıların və ermənilərin gələcəkdə necə qarşılıqlı əlaqədə olacağını proqnozlaşdırmaq çətindir. Düşünürəm ki, bu, əhəmiyyətli dərəcədə siyasətçilərin iradəsindən və siyasi müdriklikdən asılı olacaq. Çünki düşünürəm ki, körpülər yaratmağa çalışmaq üçün burada və İrəvanda bizim daha fəal olmağımıza ehtiyac var. Əlbəttə ki, əgər Ermənistan bunu istəyirsə, biz onların niyyətlərinin nə olduğunu bilmirik. Onlar heç vaxt bu barədə ətraflı məlumat verməyiblər. Mən artıq dəfələrlə açıq şəkildə bildirmişəm ki, biz münaqişə səhifəsini bağlanmış hesab edirik. Biz hətta Ermənistanla mümkün sülh razılaşması barədə danışa bilərik və mən bunu bir neçə dəfə demişəm. Bizim planlarımız budur. Bəli, mövqeyimiz aydındır və bu xüsusda biz yəqin ki, beynəlxalq konferansda Matthew Bryson sualını da hətta səsləndirə bilərik. Orada açıq qeyd olundu ki, Azərbaycan tərəfi müharibə dövründə də çox böyük təmkin göstərib və qarşı tərəfdən hansı provokativ addımların atıldığını görürdü və cənab prezidentin cavabında qeyd olundu ki, biz həm 21-ci əsrin müharibəsini apardıq, həm də əxlaqi çərçivələrdən kənara çıxmadıq. Çünki bu bizim mahiyyətimizdədir, kodumuzdadır. Amma bu qeyd olunan məsələ ilə bağlı o qarşı tərəfdən impulslar, deyəsən, hiss olmur. Hətta bəzi provokativ ifadələrdən də istifadə olunur. Məsələyə ayrıca qayıdacaq. Nə baş verir bu, hazır ki, reallıq necə qəbul edilməlidir və buna münasibətdə mövqeyə necə olmalıdır? Azərbaycan, sizdən başlayaq. Təşəkkür edirəm, Rüfət müəllim. Əvvəla onu deyim ki, bu həftə Azərbaycan üçün çox intensiv bir həftə oldu və ümumiyyətlə, cənab prezidentin həm dediyiniz kimi o Hərbi Qənimətlər Parkının açılışı etməsi və hərbiçilərlə görüşü, orada səsləndirdiyi fikirlər, həm AD Universitetində keçirilən konferans və konferansın da biz mövzusuna baxsaq, görək ki, Azərbaycanın gələcək perspektivini, regionun gələcək perspektivini Azərbaycan necə görür. Və bundan sonra orada verilən suallar və suallara verilən cavablar əlbəttə ki, çox mühüm bir mesajlardır. Və onu deyim ki, cənab prezident konferansda Azərbaycanın xarici siyasət prioritetlərini demək olar ki, hamısını bir-bir səciləri. Bir tərəfdən Azərbaycan özünün güclü olduğunu, böyük vətən müharibəsində əldə etdiyi qələbəni haqq etdiyini və bunun beynəlxalq hüququn verdiyi imkanlar çərçivəsində Azərbaycan ordusunun gücünə və xalqının iradəsinə arxalanaraq həyata keçirdiyini bildirdi. Digər tərəfdən sülhün, əminamanlığın nəhayət regionuna gətirilməsinin vacibliyini qeyd etdi. Və eyni zamanda burada da siz qeyd etdi, cənab prezidentin çıxışında da, bilirsiniz, hər bir müharibədə, hər bir hərbi əməliyyatlarda bir əxlaq deyilən bir anlayış var. Düşmənin kimliyi asılı olmayaraq onunla rəftarı etməyi sənin öz mənəvi
necə deyirlər, dünyanın xəbər verir, sənin əxlaqi keyfiyyətindən xəbər verir. Evet. Baxın, Cənab Prezident orada faktlar sadaladı. Baxmayaraq ki, biz əks hücum əməliyyatları həyata keçirdirdik. Baxmayaraq ki, biz büyük bir ərazini işğaldan azad etdik. Baxın, görün, işğal, deməli, hərbi əməliyyatlar nəticəsində ermənilər tərəfindən ölən sakinlərin, din sakinlərin sayı 40-a çatmadı. Evet. Amma tamamilə başqa bir mövqədə olan, münaqişə zonasından, yəni hərbi əməliyyatların getdiyi ərazidən qat-qat uzaqda olan Azərbaycan şəhər və rayonlarında həlak olanların sayı 100-dən çox oldu. Yəni bu bir növ konkret göstəricidir. 2,5 dəfə çox Ermənistan bilərəkdən Azərbaycanın dinc əhalisini, yatan şəhəri, Gəncəni bombaladı və insanları öldürdü. Bu artıq bir əxlaq dəyər məsələsidir. Bir əxlaq kodeksidir. Müharibəni hətta yenə deyirəm, kimindən asılı olmayaraq necə bunun keyfiyyətli və həmin dediyim o beynəlxalq norma uyğun aparmaq göstəricidir. Bu bütün dünyanın gözü qarşısındadır. Əgər biz bundan əvvəlki həm tarixi periodların, həm də hətta birinci Qarabağ müharibəsindən danışıqsa, biz burada informasiya blokadasından danışırıq, informasiyanın istiqamətləndirilməsindən danışırıq. Bu bütün dünyanın gözü qarşısında müasir o teknoloji. Həm də müqayisə edəndə Cənab Prezident çox haqlı olaraq qeyd etdi ki, birinci Qarabağ savaşında Azərbaycanlılara qarşı törədilən ən qəddar cinayətlər, soyqırımlar belə dünya ictimaiyyətinə çatdırılmırdı. Çünki o vaxt Azərbaycanın imkanları çox məhdud idi. Bunlar bilərəkdən sənədləşdirilmirdi. Sənədləşdirilən belə hadisələr belə gedib ünvana çatmırdı. Amma indi əlbəttə ki, Azərbaycan çox böyük bir, həm də informasiya savaşını mən istəyirəm qazandı. Mövcud proses doğru dürüst şəkildə dünya ictimaiyyətinə çatdırıldı. Və Azərbaycanın, dediyim kimi, humanist mövqeyində yanaşı, eyni zamanda peşəkar bir hərbi əməliyyat aparan bir ölkə olaraq ilk dəfə 20-ci əsrdə öz adını tarixə şərəflə yazdırdı və 5-ci nəsil müharibəsini həyata keçirməklə qısa müddət ərzində 30 ildən çox formalaşmış bir müdafiə istəkanlarına darmadağ etdi. Bu da əlbəttə ki, siz qeyd etdiyiniz kimi bu demək, konferans iştirakçılarının diqqətindən kənarda qalmadı. Ümumiyyətlə, əlbəttə bu barədə yəqin danışılacaq. Mən hesab edirəm ki, hazırki durumda Azərbaycan müharibədə əldə etdiyi möhtəşəm qələbədən sonra Azərbaycanın qarşısında duran əsas məsələ diplomatiya və informasiya sahəsində mövqeyimizi daha da möhkəmləndirməkdir. Və bugün baxın, necə ki, vətən müharibəsi dövründə məhz hərbi əməliyyatlarla yanaşı siyasi və diplomatik müstəvidə, informasiya müstəvisində məsuliyyəti tam üzərinə götürən Ali Baş Komandan indi də bu misiyanı həyata keçirir və hesab edirəm ki, bugün keçirilən tədbirlərdə verilən mesajlar, sualların cavablandırılması, orada səsləndirilən fikirlər erməni tezisini bir çox istiqamətlərdə tamamilə darmadağın etdi. Erməni çox istəyir ki, bizi göstərsinlər belə qəddar, heç bir güzəşdə getməyən və s. humanitar problemləri heçə sayan insan taliyini necə deyərlər, qiymətləri, amma tam əksinə Cənab Prezident həm öz fikirlərini, həm də göstərdi faktlarla göstərdi ki, biz müharibədə nə qədər prinsipal mövqə tutub öz ərazimizi işğaldan azad etmişiksə, eyni prinsipallıqla biz gələcəkdə bölgənin, necə deyərlər, təhlükəsi arxitekturasını mücə qurmağa hazırıq və buyursun, indi söz Ermənistanında. Elə icazənizlə çıxışınızın sonunda qeyd etdiyiniz məqamı bir qədər genişləndirir. Bu həm də informasiya strategiyasında yeni baxışdır. Biz 44 günlük vətən müharibəsinin gedişatında da gördük bu nə qədər effektivdir və bu elə dünyanın aparıcı kütləvi informasiya vasitələrində hətta bəzi hallarda tərs sualların cavabını necə sərras verildiyinin şahidi olurdu. Bəzi hallarda təxribatçı suallar olurdu. Amma istənilən halda bu həm də informasiya sahəsində Azərbaycanın mövqeylərinin möhkəmləndirilməsi deməkdir. Növbəti bu formatda, yəni keçirilən mətbuat konferansında biz fevralın 26-sında Xocalı soyqırımı günü keçirilən 4 saatdan artıq davam edən konferansı misal çəkə bilərik. 3 saatdan artıq davam edən aparıcı beyin mərkəzlərinin nümayəndələrinin açıq sualları və bəzi hallarda hətta bəzilərinin bu sualları vermə ehtimalı olmasını da bəzi hallarda belə düşünürlər ki, bu sual səslənə bilərmi, yox səslənəməzmi? Bütün açıq sualların hər birinin cavabı var. Bu, onda həm də bizim informasiya strategiya baxışımıza yəqin ki, nəzər nöqtənin dəyişilməsi deməkdir. Və bir qədər istəyərdim bu məsələni genişləndirək, effektivliyi baxımına. Və bundan sonraki, bu həm də yəqin ki, bir orientir rolunu oynayır. Çünki
dövlət başçısı təbii ki, Azərbaycanın birinci şəxsinə, Ali Başkomandana diqqət əlahiddə olur. Vətən müharibəsində onun hər bir tweeti, o hər bir səsləndirdiyi fikrə, yəni birinci mənbədən məlumatın alınması məsələsi kimi baxılırdı. İndiki məsələdə isə biz həm də burada digər informasiya ilə işləyən, təbii ki, o strukturların da artıq daha fəal olması, daha müasir metodlarla Azərbaycan həqiqətlərinin çatdırılması məsələsinə baxırıq. Bu proses necə gedir? Bu məsələyə istəyərdim. Həm də Beyin Mərkəzinin rəhbəri kimi münasibətinizi bilir. Bəli, siz düz qeyd edirsiniz. Müəyyən dəyişikliklər baş verir. Ümumiyyətlə, Azərbaycanın həm siz media strategiyasını deyirsiniz. Mən hətta deyərdim, burada biraz daha elmi və təhlil sayəsində deməli, konferansların təşkili sistemində biz yəni yeni strategiya haqqında düşünürük. Bu deməli konfransa gəldikcə bunu bizim mərkəz ADA Universiteti ilə birgə təşkil etmişdi və bunun formatını doğrudan da biz düşündük ki, çevik formatda keçirək. Cənab prezidentdən həm onlayn formatda qoşulan deməli mütəxəssislər vardı, həm də yəni ki Azərbaycana gəlmiş və 3 gün ərzində onlar burada deməli səfər etmişdilər. O cümlədən Ağdama da biz onları aparıb göstərdik orada olan dağıntıları. Və bilirsiniz, xüsusən onlayn formatında qoşulan şəxslər, siz düz buyuruz, bəziləri bizim mövqeyini dəstəkləmir. Amma artıq, yəni, cənab prezidentin də 2-ci Qarabağ müharibəsi zamanı verilən müsahibələr və hindi də cavablar onu göstərir ki, prezident başda olmaqla Azərbaycanın mövqeyi tutarlıdır. Biz heç kimdən qorxmuruq, heç bir sualdan da qorxmuruq. İstənilən sualın cavabı var. Hətta məsəl üçün ondan öncə nədənsə hərdən bir çəkinirdi, hər şey nəzarət altında olsun, bu sual, bu cavab, bu sual olmasın, bu belə olmasın, bu iştirak eləməsin. O göstərir ki, biz imkan verməyəndə hər hansı bir suala, hər hansı hətta Azərbaycana qarşı olan ittihama, biz imkan veririk ki, məsəl üçün o sosial şəbəkələrdə yayılsın və yaxud beynəlxalq media o haqqında müzakirə edir, biz buna cavab vermirik. Öz səhv fikrinə özünü inandırır. Yəni, bu daha düz olur. Amma belə bir formatda keçirilən deməli, tədbir, hər hansı bir, hətta provokativ suallara biz tutarlı şəkildə Azərbaycanın prezidenti başda olmaqla biz bunlara cavab verdik. Və bunu da qeyd etmək istərdim. Birinci gün qapalı şəkildə müzakirələr keçirilmişdi və o qapalı şəkildə müzakirələrdə Xarici İşlər Ceyhun Bayramov da iştirak edib və suallara cavab verib. Bundan sonra da planımızda var ki, buna oxşar tədbirlər keçirtmək, dəvət etmək. Hətta gəndirəm, bəlkə də rəqib mövqeyi tutan mütəxəssisləri də çağıraq. Ona görə biz heç nədən qorxmuruq. Bizim haqq mövqeyimiz bəllidir. Bizim bütün istəyir hərbi cəhətdən, istəyir beynəlxalq hüquq çərçivəsində, iqtisadi və s. mədəniyyət irsi ilə bağlı mövqeyimiz tutarlı mövqeydir, ədalətli mövqeydir və cavabımız da var. Hazırıq, gəlsinlər, fikirlərini söyləsinlər, cavablarını da alsınlar. Digər bir məsələ, indi doğrudan da azad olunmuş ərazilərə, mən hesab edirəm, nə qədər mümkündürsə, daha çox biz bura jurnalist və mütəxəssis aparmalıq. Ona görə ki, Ağdam səfərindən sonra mənə bir çox, məsəl üçün, Metri Brayzanı indi göstərdilər, o həmən oradan, deməli, sosial şəbəkədə paylaşma elədi və dedi ki, 45-ci ildə Varşavanın mənzərəsini məni bu xatırladır. Halbuki, Ağdamda olan mənzərə, orada məsəl üçün İsraildən və digər ölkələrdən, Balkanlardan olan ölkələr, nümayəndələr var, deyir, heç müqayisəli deyil. Yəni, Balkanda olan, Yaxın Şərqdə olan münaqişə zamanı dağıntılar, Ağdamda olan deməli, dağıntılarla müqayisəli deyil. Biz göstərdik o deməli, məzarlar, qəbirləri ki, ermənilər qazıb darmadağın eləyiblər, orada qızıl dişləri axtarırlar. Mədəniyyət irsindən söhbət gedirsə, orada apardıq məscidi və s. göstərdik. Yəni ki, Azərbaycan mövqeyi tutarlıdır, biz heç kimdən çəkinməməliyik. Bəli, bizə qarşı qərəzli mövqey mövcuddur. O qərəzli mövqeyi tutan bəziləri onlayn şəklində də qoşulmuşdular, biz bilirdik və dəvət etdik. Amma gördünüz ki, çox pozitiv, çox belə konstruktiv şəkildə müzakirələr keçirildi. Biz qalib tərəfik.
biz əməkdaşlıq üçün əl uzadırıq, amma burada həm də tarixi də unutmuruq və unutmamalıyıq. Əsas məsələlərdən biri də yəqin ki, bu idi və bu konferanslar bundan əvvəlki konferansdan da, ümumiyyətlə, Cənab Prezidentin vətən müharibəsi dövründə o çıxışlarından da hissələr daha çox sosial şəbəkələrdə, beynəlxalq kütləvi informasiya vasitələrində dövr edirdi və istinadlar daha çox olurdu və bu dəfəki çıxışda da ən çox istinad olunan məsələlərdən biri, hətta qarşı tərəfin kütləvi informasiya vasitələrində müzakirə olunan məsələlərdən biri yenə də Zəngəzur məsələsindən bağlı idi və istəyərdim söhbətimizi bu məcrada davam etdirməzdən əvvəl elə Cənab Prezidentin iqtibasına nəzər salaq məsələ ilə bağlı, daha sonra qayıdacağam. Ermənistanın dəmir yolu ilə Rusiyaya, İrana və potensial olaraq Türkiyəyə çıxış olacaq. Bu, əlbəttə ki, ölkənin inkişafı üçün əlavə imkanlar yaradacaq. Azərbaycan Zəngəzur dəhlizi vasitəsilə öz dəmir yolunu Naxçıvan və Türkiyə ilə birləşdirəcək. Buna baxmayaraq, Türkiyə ilə bizim artıq Gürcüstan üzərindən bağlantımız var, Bakı-Tbilisi-Qars. Rusiyanın Azərbaycan, Ermənistan ərazilərindən Türkiyə ilə əlavə bağlantısı olacaq. İranın da Ermənistanla bağlantısı olacaq. Bu, İrandan Rusiyaya, Cənub-Şimal nəqliyyat dəhlizinin də bir hissəsi ola bilər. Çünki siz də yəqin ki, bilirsiniz ki, İran ərazisində dəmir yolunun sonuncu segmenti olan Astara-Rəşt tikilməyib. Orada işlər gedir. Lakin biz Ermənistanla sərhədimizə dəmir yolu bağlantısını növbəti 2, maksimum 2 il yarıma inşa etməyə planlaşdırırıq. Bu, dəqiq inşa olunacaq. Çünki biz artıq büdcə ayırmışıq və işlər başlayıb. Bu işlər və Zəngəzurun da 40 kilometri bitən kimi, lakin bu, Rusiya dəmir yolu tərəfindən həyata keçirilməlidir. Buna da səbəb odur ki, Ermənistan dəmir yolları, RJD, Rusiya dəmir yolları şirkətinə məxsusdur. Bizə artıq onların bunu etməyi planlaşdırdığı ilə bağlı məlumat verilib. Beləliklə, bu, Ermənistan, Naxçıvan, Zəngilan və s. üzərindən keçən Cənub-Şimal dəhlizidir. Bunlar açıq, aydın üstünlüklərdir və biz bu istiqamətlərdə çalışmalıyıq. Bəli, açıq ifadə olunur. Növbəti dəfə açıq ifadə olunur. Bu məsələ öz həllini tapmalıdır və tapacaq da. Amma qarşı tərəfdə Məzzəngəzur dəhlizi ilə bağlı çox narahat, hiss olunur ki, çox narahatdırlar, çox narahat edici məqamlarını ifadə edirlər. Nədir onları narahat edən və ümumiyyətlə, bu məsələ regional inkişaf baxımından hazır ki, real situasiyada necə öz əksini tapır, inkişasını tapır? Bilirsiniz, bugün Ermənistan fakt qarşısındadır. Birinci fakt onun ibarətdir ki, çox ağır məğlubiyyətə uğrayıbdır. İkinci fakt kapitulyasiya imza atıbdır. Həmin kapitulyasiya sənədində kommunikasiyaların açılmasından bağlı öhdəlik götürübdür. Yəni, Ermənistanın başqa yolu yoxdur. Onsuz da bunları edəcəkdir. Və Cənab Prezident dediyi kimi, biz istəyirdik ki, bu tez olsun, hamının faydası nə olsun. Amma təəssüflə olsun ki, hələ bununla bağlı düzdür, indi üç tərəfli işçi qrupu fəaliyyət göstərir başnazir mavinləri səviyyəsində, yəni Rusiya, Azərbaycan və Ermənistan başnazir mavinləri səviyyəsində. Düzdür, orada da müəyyən yerləyiş olsa da, amma ictimaiyyətə təqdim olunan məlumatdan belə başa düşmək olur ki, proses hələ tam yekunlaşmayıb, ola bilsin müəyyən obyekti səbəblərdə olsun. Ancaq burada söhbət təbii ki, Ermənistanın ictimaiyyətinin və Ermənistan siyasətçilərinin məsələyə yanaşmasının çox asılıdır. Və Cənab Prezident də çox yaxşı olaraq qeyd etdi ki, Paşinyan, başnazir, susqunluğunu davam etdirir, nə hər nə yox deyir açıq şəkildə, baxmaraq ki, müəyyən fikirləri var və dediyim ki, imza atıbdır həmin sənədə. 10 noyabr tarixli sənədə, ancaq Xarici İşlər Naziri çox aqressiv bir mövqe tutur. Həqiqətən də biz onun verdiyi bəyanatı, yaxud da həm nazir olaraq, həm də ümumiyyətlə nazirliyin əməkdaşının verdiyi bəyanatda belə bəlli olur ki, naziri sırf erməni diasporanın təsiri altında fəaliyyət göstərir və çox böyük bir ehtimalla bu, deməli, gələcəkdə əgər Paşinyan hakimiyyəti qazanarsa, da seçkiləri qazanarsa, yenidən başnazir olarsa, mən şəxsən düşünürəm ki, onların yolu ayrılacaqdır. Ya bunlar dəqiq bir mövqə səgirəməlidir, bir hökumət olaraq, ya da bu qədər fərq ola bilməzdir. Yəni, bir tərəfdən bilirsiniz, bu artıq adi bir həqiqətdir ki,
30 illi aparılan o bədnam siyasət özünü doğrultmadı, işğal özünü doğrultmadı, soyqırım özünü doğrultmadı, qonşuların deməli ərazilərinə göz dikmə özünü doğrultmadı. Konstitusiyada dövlət başçısı çox doğru qeyd etdi. Yeganə bəlkə ölkədir konstitusiyasında başqa bir ölkənin ərazisində torpaq iddiası var. Bu doğrudan da bu biabırçılıqdır. Bu dövlət adına olan biabırçılıqdır. Ona görə də bu cəmiyyət özü doğrudan da yerində format olmalıdır. Onların düşüncələri dəyişməlidir. Şüurları dəyişməlidir. Anlamalıdır nəhayət ki, onlar Azərbaycanla, Türkiyələ mehriban, yaxud da mehribanı qoyu o tərəfə. Normal münasibətdə qurmaq məcburiyyətindədirlər. Başqa onların çıxışları yoxdur. Bu nədə ibarət? Çox gözəl şans verilir Ermənistana. Baxın, altılı formatı Cənab Prezident tərəfindən irəli sürüdü. Bu altılı formatı inandırır mən sizi. Yəni, burada bunu xüsusi bir necə deyərlər, təhlil etmək etəcək yoxdur. Bəlkə də indiki məqamda daha çox Ermənistan deməli maraqlı. Çünki Ermənistan tamamilə qapalı, tam şəkildə təbii blokadası, yəni blokadada olan, heç bir, deyək ki, qonşuları ilə birbaşa dəmir yol xətti olmayan, Gürcüstan istisna olmaqla, nə deyək ki, Rusiya ilə var, nə İran ilə var, Azərbaycan təbii ki, bağlıdır, çünki işğala görə bağlı olub. Bir də Gürcüstan üzərindən də o da Rusiya çıxa bilmir, çünki bəlli məqamlar var iki ölkə arasında. Ona görə də mən düşünürəm ki, Ermənistan ictimaiyyəti nəhayət bu reallığı dərk etməlidir. Və təsadüfü deyir ki, Cənab Prezident qeyri-hökumət təşkilatlarının bu prosesdə rolu ilə bağlı verdiyi sualda məhz Ermənistandakı qeyri-hökumət təşkilatlarını bu etimad mühitin yaradılması prosesində iki dövlət arasında nəhayət uzun müddət sürən bu düşmənçilə son qoymaq istiqamətində və bu kommunikasiyalar daha rahat şəkildə açılıb hər iki ölkənin maraqlarına uyğun bir formada fəaliyyət göstərməsi istiqamətində roluna toxundu. Bəli, bugün ictimaiyyət düzdür, Azərbaycanda da əlbəttə ki, bu məsələ asan deyil. Və biz də, əlbəttə, siz də bayaq qeyd etdiniz çıxışınıza, biz tarixi unutmuruq, dövlət başçısı Cənab Prezident qeyd etdi, biz tarixi unutmuruq, unutmamalıyıq, Xocalanı da unutmuruq, soyqırımı da unutmuruq, bizə edilən bu hərbi cinayətləri də unutmuruq. Amma həm də gələcəyə baxdır. Amma biz pragmatik yanaşırıq. Biz istəyirik ki, bu konflikt münaqişə bağlandı, səhifə bağlandı. Biz gələcəyə baxmalıyıq, gələcəyə biz necə baxırıq? Və hansı mesajları göndəririk və biz bu indiki ictimai rəyi, yaxud da yeni yetişən nəsli necə buna hazırlayırıq? Bu çox önəmlidir. Yoxsa yenə xəstə təfəkkürdən çıxış etsə Ermənistan, yenə də o tarix kitablarında qondarma soyqırım məsələsini yazsa, yenə də Azərbaycana fobiya, Türkiyə fobiya o xislətinə əl çəkməsə, yenə Azərbaycana ilk imkandaca revanş almaq xəyalına düşsə, bu ilk növbədə Ermənistanın bir dövlət kimi tamamilə yox olmasına gətirib çağıracaq. Ona görə mən düşünürəm ki, əlbəttə, burada bizim bu vətəndaş cəmiyyəti institutlarının üzərində müəyyən yük düşür. Burada indi, əlbəttə, Azərbaycan ictimaiyyəti yedirəm, bu asan məsələ olmasa da bizim də şəhidlərimiz var, Allah rəhmət eləsin, qəhrəmanlarımız var. Amma biz başa düşürük ki, vaxtalan məsələ. Bəli, biz başa düşürük ki, bilirsiniz, açıq deyətdə, biz torpaqlarımızı işğaldan azad etdik. İndi göstərik, ritorika dəyişibdir. Əvvəl işğala deyək ki, 27 sentyabra qədər bizim diplomatiyamızın ritorikası da fərqli idi. Bizim deyək ki, xarici siyasətimizdə də hədəflər fərqli idi. İndi tamam dəyişdi. Biz torpağımızı işğaldan azad etdik. Yerdə qalan müəyyən prosesə deyək ki, müəyyən vaxta ehtiyacı olan deyək ki, Rus sülməramları nəzərində olan ərazilər inteqrasiya prosesində biz artıq başlamışıq, müəyyən bunun işarətləri var. Bu da gedəcək və əminəm ki, yaxın, qısa müddətdə, perspektivdə bu prosesdə özələn tapacaq. Ona görə də biz əlbəttə gələcəyə baxmalıyıq, biz beynəlxalq əməkdaşlıq, regional əməkdaşlıqlar həm siyasi, həm təhlükəsizlik, həm diplomatiya, həm informasiya sahəsində biz uduşlu vəziyyətdəyik. Bizim, yenə deyirəm, indiki halda bayaqdan biz danışırıq, yəni bütün o problemlərin üzərində birbaşa getməyimiz, sualları açıq şəkildə cavab verməyimiz bilsən nədən qaynaqlanır? Dövlətin özünə inamından qaynaqlanır. Cənab Prezident özünə arxayındır, inamlıdır, güvənlidir. Çünki birinci haqlıdır, ikinci kifayət qədər mövqeyini əsaslandırmaq üçün əsasları var. Üçüncü istənilən halda biz heç bir halda beynəlxalq hüquq normalarından kənara çıxmırıq. Heç bir halda biz götürdüyümüz öhdəliyimizin əleyhinə getmirik və onun necə deyəni heçə saymırıq. Ona görə də burada iki tərəfli format, üç tərəfli format bilirsiniz. Burada bir çox formatlar var. Azərbaycan, Türkiyə, Rusiya, Azərbaycan, Türkiyə, Gürcüstan. İndi isə Azərbaycan, Türkiyə, Rusiya, İran və indi Gürcüstanla bağlı müəyyən məqamlar da var. Onu yəqin ki, sonraki proseslər onu göstərəcək və plus da Ermənistan. Ona görə də mən düşünürəm ki, Ermənistan pragmatik yanaşmadı və nəhayət gözünü açıb, diasporadan qoparaq, orada deyəm, bu xüsusi ideoloji, deyək ki, vakum yaradan müəyyən ideoloji
deyək ki, prosesleri körükləyən və Ermənistanın səbəb çıxarlarına da zidd olan məqamlarda yaxa qurtarmalı. Artıq Ermənistan cəmiyyəti bu sualı öz cavab verməlidir. Düzdür, biz hələ ki, onların o hərbi siyasi establishmentindən səslənən bəyanatda, o səsləndirilən ritorikada bunu şahid olmuruq. Diasporanı başqa ölkənin maraqlarına, xidmətlərinə təklif edən Prezidentin də şahidiyik, Dağlıq Qarabağı azad edəcəyini bildirən başnazir məsələsini də eşidirik. Bu məsələlərə qayıdacaq. Rejissorumuz qeyd edir ki, nəqliyyat dəhlizləri ilə bağlı qısa bir sujetimiz var. Onu izləyək, daha sonra söhbətimiz davam edəcək. Qarabağ münaqişəsinin tarixdə qalmasının yaratdığı reallıqlar həm də nəqliyyat kommunikasiya damarlarının şaxələndirilməsi ilə şərtlənir. Artıq söhbət yalnız bölgə ölkələri arasında köhnə və yeni nəqliyyat dəhlizlərinin işlək vəzifə gətirilməsindən yox, həm də qitələr arası bağlantılardan gedir. Xüsusilə üzərində dayanılan və bütün iştirakçıların strateji maraqları ilə uzlaşan Zəngəzur dəhlizi isə tranzit koridorunun ən strateji həlqələrindən biri kimi diqqət çəkir. Avrasiyanın yeni nəqliyyat damarı kimi baxılan dəhlizin bölgədə kommunikasiyanın rentabilliyi, çevikliyini təmin etmə perspektivi xüsusilə səmərəli görünür. Yeni nəqliyyat koridorları vasitəsilə Azərbaycan öz dəmir yolunu Naxçıvan və Türkiyə ilə birləşdirəcək. Yeri gəlmişkən, Zəngəzur dəhlizi Azərbaycanla Türkiyə arasında məsafəni 400 kilometr qısaldacaq, Naxçıvanı isə blokadadan çıxaracaq. Rusiyanın Azərbaycan, Ermənistan ərazilərindən Türkiyə ilə əlavə əlaqəsi yaranacaq. İran, Rusiya və Ermənistan arasında bağlantı formalaşacaq. Türkiyənin Orta Asiyaya çıxışı təmin olunacaq və s. Göründüyü kimi münaqişənin sona çatması Türk dünyası üçün də yeni perspektivlər açır. Mövcud əməkdaşlıq platformaları və nəqliyyat dəhlizləri isə bu coğrafyanın siyasi-iqtisadi inteqrasiyasını sürətləndirəcək kimi görünür. Bu şəraitdə Azərbaycan təkcə siyasi və iqtisadi proseslərin hərəkət verici qüvvəsi kimi yox, həm də nəqliyyat mərkəzi kimi əhəmiyyətini artırır. Bu günlərdə Süveyş kanalının bağlanması beynəlxalq nəqliyyat dəhlizlərinin şaxələndirilməsi ilə bağlı yeni çağırış yaratdı. Yeri gəlmişkən, Aralıq və Qırmızı dənizləri birləşdirən kanalın payına qlobal dəniz yük dövriyyəsinin 10-12% düşür. Kanaldan gündə təxminən 50 gəmi keçir. Məlum Süveyş böhranı ilə 6 gün ərzində dünya iqtisadiyyatına gündəlik olaraq təxminən 10 milyard dollar ziyan dəydi. Məhz bu kontekstdə yenidən aktuallaşmış nəqliyyat dəhlizlərinin şaxələndirilməsi ilə bağlı müzakirələrdə orta dəhlizin daha rentabelliyi marşrut kimi nəzərdən keçirilməsi ölkəmizə, eləcə də bütün tərəfdaşlara yeni dividendlər vəd edir. Orta dəhlizin Zəngəzur dəhlizi ilə bağlantısı perspektivi isə ikincinin əhəmiyyətini bir qədər də artırır. Vüsal Mətləb, Arzu Xəlilova, xüsusi olaraq əsas məsələ üçün. Faktiki olaraq Şərq-Qərb dəhlizi artıq dövriyyədədir və işlək haldadır. Bu həm də əlavə bir xətt kimi yəqin ki, nəzərdə tutulur. Və qayıdaq ritorika məsələsinə, Fərid müəllim. Bu, qarşı tərəfdə gözlənən o erkən parlament seçkiləri üçün daxili auditoriya hesablanıb, yoxsa biz bunu necə qəbul etməliyik? Axı, bu həm də fikir formalaşdıracaq. Bir sıra müşahidəçilər qeyd edirlər ki, Paşinyanın parlamentdə çıxışı və gənə də onun ərazi iddialarının səsləndirilməsi, o cümlədən o qeyd edib ki, biz o dırnaq arası Dağlıq Qarabağını tam bərpa etməli, Şuşa, Hadrut və s. Bu, daxili auditoriyaya yönəldilib, xüsusən seçkilər, seçki qabağı zamanı. Amma burada biz iki məsələni qeyd etməliyik. Bəli, ola bilsin ki, və çox güman ki, o faktor var, seçki faktoru. Amma Paşinyan unutmamalıdır ki, 2018-ci ildə gələndə hakimiyyətə, bu biraz keçəndən sonra başlayıb buna oxşar, populist, agresiv şuarlar səsləndirmək. Onun müdafiə naziri deyirdi ki, yeni ərazilər uğrunda, yeni müharibə. Özü dedi ki, Dağlıq Qarabağ Ermənistandır və bu gəlib 2-ci Qarabağ müharibəsinə çıxardıb və Ermənistan üçün məğlubiyyətlə nəticələnib. Bunu onu unutmamalıdır. Onun hər bir hətta daxili auditoriya üçün verilən hər hansı, mən başa düşürüm, o qalib gəlmək istəyir və s. Amma onun bir, belə deyək, xarici segmenti də var, əksədası da var. Seçkidə qalib gəlmək istəyir. Bəli, seçkilərə qalib gəlmək istəyir, bəli. Çünki digəri yalnız gülüş də oradır. Yox, platforma. O artıq xəyaldır. Nəysə. Onun əksədası var, onu düşünməlidir. Və Ermənistan öz, bilirsiniz,
öz-özünü, öz cəmiyyətini anlatmışdı vaxtilə. Və konferans zamanı bir dənə iştirakçı dedi ki, mən bilmirəm, 2006-cı ilin aprel ayından sonra bu 4 il ərzində Ermənistanın kəşfiyyatı haradaydı, məzuniyyətdə idi, yaxud Google'dan istifadə edə bilmirdi. Digər axtarış sistemində istifadə edir. Dərk eləmirdilər ki, Azərbaycan güclənir. Ona görə ki, o vaxtda bir mif yaratmışdılar 2016-cı ilin aprel döyüşlərini. Güya ki, biz Azərbaycan istədi saxlatdırmaq, biz yalvarırdıq. Üzrəsən, müharibə gedişatında taktiki geri çəkilmələr, nə qədər geri çəkildi o aydın oldu da. Cəmiyyət inanmırdı, cəmiyyət sona qədər elə bilirdi ki, mövqeyləri irəliyir. Və bunun səbəbi onların o mifologiyada yaşamasıdır. 30 il hətta ondan əvvəl də yaşayırdı. Amma son 30 ildə bu mifologiyanın içində yaşayır. Yeni bir mif yaratmaq istəyirlər ki, biz qayıdacaq o torpaqlar. Düzdür, Paşinyan öz çıxışında qeyd etdi ki, bunu biz sülh ilə nail olmalıyıq, sülh yolu ilə nail olmalıyıq. Amma ümumiyyətlə, bu bütün məsələləri gündəmə gətirilməsi, o deməkdir ki, Ermənistan hal-hazırda sülhə hazır deyil. Və sülh, Cənubi Qafqazda sülhün bərqərar olunması üçün ən azında burada söhbət gedir Ermənistan-Azərbaycan arasında sülhün təhlükəsizliyin bərqərar olunması üçün. Əslində, bərqərar deyəndə bizdə müstəqil olandan sonra heç vaxt da olmayıb. Bunun üçün Ermənistan tərəfindən də səylər göstərilməlidir. İkinci ki, faktor mən deyirəm, biz bilməliyik ki, erməni millətçiləri bu Miyatsum şuarı ilə başlayıblar bu münaqişəni. Münaqişə bitib, amma həm diasporada, həm təəssüflər olsun ki, xaricdə olan, regiondan kənar olan bir sıra oyunçular var, həm regional və qlobal oyunçular. Onlar öz milli məqsədlər üçün, şəxsi məqsədlər üçün bu oyunu davam etdirmək istəyirlər. Bizim də cavabımız bəllidir. Həm hərbi cəhətdən quruculuq davam edir, islahatlar davam edir, ordu güclənir. Hər bir provokasiyaya biz hazırıq. Eyni zamanda diplomatik elmi bu nümunə, media sayəsində də müvafiq işlər davam olunur. Müharibəndə qələbəni şərtləndirən əsas amillərdən biri kimi Prezident İlham Əliyev həm də bu illər ərzində diplomatik sahədə qurulan o sistemli və davamlı işin nəticəsi kimi qeyd elədi və biz informasiya sahəsindən danışdıq, indi diplomatik sahəsində qayıtmaq istəyərdik. Ona görə ki, ATƏT-in Minsk qrupunun həmsədirlərinin işi məsələsi var idi. Bundan sonraki fəaliyyətində o kreativlik məsələsi. Biz həm də mətbuat konferansından sonra həmsədirlərin bəyanatının da şahidi olduq. Necə şərhidi? Təsadüfi deyil bəyanat verilib prezidentin çıxışından sonra. Necə baxmalıyım məsələyə? Nə deyilir burada? Əslində baxanda müharibənin bu qədər təzyiqlərə baxmayaraq, beynəlxalq təzyiqlərə, bizim bildiyimiz bir mədəmi, Cənab Prezident çıxışlarında dedi ki, zaman gələr bunu açılaraq təzyiqlərə biz sinə gərdi, tabiatı deyil. Biri qeyd olundu, sanksiyaların tətbiqi məsələsi. Bəli, sanksiyalar, BMT Təhlükəsizlik Şurasının 19 oktyabrda səhv etmirəmsə, qətnamənin qəbulunu ediləcəklər və ayrı-ayrı ultimativ bəyanatlar, fikirlər və ondan sonraki dövrdə bəzi o parlamentlərdə qəbul edən bədnam qətnamələr, əlbəttə bunlar hamısı bilsin nəyə bənziyir. Artıq bu prosesdə Azərbaycanın nə qədər qabağa getdiyini və qatarın getdiyini və qatarın dalınca bunların çatmaq istədiyi cəhdi adamda belə bir təsəbbür yaradır. Bu təkcə erməni deyək ki, lobbisi deyildi. Bu təkcə ermənindən dəsən deyildi. Bu, ümumiyyətlə, 30 il bu münaqişəni donduran, Azərbaycanın deyək ki, ərazi bütövlüyünə hörmətsizlik edən, qəbul etdiyi qətnamələri çox belə selektiv şəkildə icra edən həmin güc mərkəzlərinin məğlubiyyəti idi. Dünya güclərinin məğlubiyyəti idi. Ona görə də Azərbaycan ki, bu prosesi üzərinə götürüb bunu həll etdi, artıq burada bizim üçün ən böyük istinad etdiyimiz beynəlxalq hüquq idi. Beynəlxalq hüquq bütün hallarda Azərbaycan tərəfində idi. Və xatırlayırsa, Cənab Prezident çıxışlarının birində bu haqda çox ətraflı məlumat verdi ki, bəli, BMT Təhlükəsizlik qətnamələri var idi. Azərbaycan ərazi bütövlüyünü tanıyan və işğalçı qüvvələrin tam və qeyd-şərtli şəkildə çıxmasını tələb edən qətnamələr var idi. Amma bundan sonraki dövrdə biz əlavə
hüquqi baza yaratmalıydı. BMT'nin Baş Assambleyasının qətnaməsi, Avropa Şurası, Parlament Assambleyasının qətnaməsi, Avropa Parlamentinin qətnaməsi və digər Qoşulma Hərəkatı, İslam Əməkdaşı Təşkilatı və digər qurumların qəbul etdiyi qətnamələr. Bilirsiniz, onlar, baxın, bütün beynəlxalq mətbuat orqanlarının sual verdiyi bir məsələ var. Siz niyə hücum edirsiniz? Cavab bizim öz ərzimizdir. Siz niyə ərbə əməliyyatlara başlayırsınız? Cavab ərbə əməliyyatı Azərbaycanda gedir. Cavab Azərbaycan ərazi bütövlüyü beynəlxalq hüquq tərəfindən qəbul olunur. Ona görə də bundan çox böyük bir əhəmiyyəti vardır. Bundan sonra əlbəttə sual indi bizim üçün, mən bayaq təsəllüfən demədim ki, Cənab Prezident son günlər keçirdiyi həm mətbuat konferansı deyə fevralın 26-sında, həm bu həftə keçirilən tədbirlərdə və televiziya çıxışlarında xarici siyasətin bütün segmentlərini, bütün istiqamətlərini, prioritet istiqamətlərini müəyyənləşdirdi. Bu nədir? Biz bundan sonra da qalib bir dövlət kimi diplomatiya sahəsində mövqelərimizi qoruyub saxlamalıyıq. Baxın, ermənilər bugün Yəqin sizin xəbəriniz və Fərid Məmləqin bunu bir beyin mərkəzinin rəhbəri araşdırır. Ən belə alçaq üzü istəyirəm ifadəmə görə, ən alçaq belə fəndlərə gedirlər Azərbaycanı şərləsinlər, böhtən atsınlar. Bu, hərbi əsrlərlə bağlı olan məsələ. Bu, deyək ki, güya orada xristiyan irsinin silinməsinlə bağlı olan məsələ. Baxın, bir misal deyək. Cəbrail'da bir neçə bundan öncə, hansı ki, heç var Cəbrail'da erməni yaşamayıbdır. Orada işxalçı ordu üçün yaradılan bir nəsə, bir dini, bir şey var. Mən istəmirəm onun adını kimi deyəm. Bunu biz nədən saxlamalıydıq? Axı, beynəlxalq hüquq deyir ki, sən işxal etdiyin ərazilərdə hər hansı bir fəaliyyət göstərə bilməzsən, işxal etdiyin ərazinin mədəni və tarixi mənzərəsini dəyişə bilməzsən, orada qanunsuz köç edə bilməzsən, iqtisadi fəaliyyət məşğul edə bilməzsən. Amma bundan sonra erməni bugün onu götürüb özü üçün bir, deyək ki, bir əsas bir məşər kimi bizim üstümüzə gəlir. Ona görə də biz daha çox hazırlıqlı olmalıyıq. Və bugün Cənab Prezidentin verdiyi bəyanatlar, özü də bəyək burada çox yaxşı olaraq qeyd etdiniz, mən də ona razıyam ki, biz çəkinməməliyik. Qoy ən ağır sualları versinlər. Hətta onlar üçün bir uduşlu görsənən bir, deyək ki, senarini qoy bizə qarşı tətbiq etsinlər. Çünki biz hər bir senarini, hər bir suala cavab vermək gücündəyik. Və ondan sonra artıq ictimai rəy dəyişir. Baxın, gəlirlər bizim işğaldan azad olmuş ərazilərimizə gedirlər, görürlər oradakı o dəhşəti, dağıntını. Bir var onunla kitablardan bunu görsünlər, bir var televizyalardan onu seyirlər, bir var gəlib onu yaşasınlar. Və onu yaşayan adam, mən insan mələm, təkcə bu yox, bütün Human Rights Watch-dan tutmuş, Amnesty International, Freedom House və bütün bizim deyək ki, bu çirkin kampaniyada iştirak edən qurumlar var, onların hamısını bura dəvət etmələr. Qoy gəlib görsünlər. Qayıb gəlib görsünlər. Çünki biz danışdıqca nə qədər haqlı olduğumuzu bilirik. Göstərdikcə onların təsəvvürlərini dəyişə bilirik. Və artıq beynəlxalq ictimai bizim nə qədər haqlı olduğumuzu bilirik. Çünki, məsələn, mən Atatürkdə təmsil edirəm Azərbaycanı. Orada görürəm, bəzi deputatlar danışırlar, inanır mısın? Məsələdə mahiyyəti yoxdur. Erməni lobbisi verib tezislər gəlib orada oxutdurur. Amma onları bura dəvət etməyimiz, gəlib bunları gözlərinlə görmək çox önəmlidir. Dəfələr sayır, region barədə heç təsəvvürləri olmayan kəslərin ifadələrini. Ona görə də bax, orada sual olunur. Əgər bu torpaq sənin idisə, əgər bu torpaq doğrudan da Şuşadan tutmuş digər işğal olunmuş ərazilərdə sən bərbər bağlıdır ki, bu mənim ərazimdir. Niyə sən bunları dağıdırdın? Sual verir. Demək, bu sən deyildi. Bunun özü ən böyük bir cavabdır bugün erməni faşizmlə, erməni deyək ki, o işğal və revanşi sistemlərdən yaşayanlar. Ona görə də, Rüfət bəyəm, mən əminəm ki, bizim bugün xarici siyasətimiz çox çevik, çox dinamik bir fəaliyyətdədir və əminəm ki, Cənab Prezidentin müəyyən etdiyi və şəxsən istiqamət verdi və iştirak etdiyi xarici siyasət bizim bundan sonra mövqeyimizi daha da mühkəmləndirəcək və Azərbaycanın bundan sonra əsas işi işğaldan azad olmuş ərazilərin quruculuq prosesində cəlb etməkdir. Orada humanitar vəziyyəti yaxşılaşdırmaqdır, reinteqrasiya prosesini sürətləndirməkdir. Bizim orada olan erməni vətəndaşlarımızın da Azərbaycanın iqtisadi, siyasi, hüquqi məkanına reinteqrasiyası məsələsini sürətləndirməkdir. Oradakı bərpa olunan infrastrukturdan sonra, bərpa olunan yerlərdən sonra Azərbaycanın oraya qayıdacaq. Orada Cənab Prezidentin ağıllı kənd, ağıllı şəhər konsepsiyası var. Bu konsepsiya həyata keçəcək. Beynəlxalq təşkilatda bura, mən əminəm ki, böyük və ya dəyətə maraq göstərərək investisiya layihələri həyata keçirəcəklər, humanitar layihələr həyata keçirəcəklər, xarici ölkələr artıq, səhv edirəmsə,
bizim İqtisadiyyat Naziri Hürmətli Mikayıl müəllim bir rəqəm səsləndirdi. 470-dən çox artıq xarici layihə var. Xarici şirkətlər tərəfindən təklif olunan layihələr var ki, bu işğal olmuş ərazilərin bərpası ilə bağlıdır. Biz onu nə qədər çox geniş şəkildə o beynəlxalq ictimaiyyəti cəlb etsək, beynəlxalq iştirakçılığı təmin etsək, inanırım mən sizə bunun arxasında diplomatiya da gələcək, bunun arxasında beynəlxalq dəstək də güclənəcək və artıq bu proses yavaş-yavaş necə deyərlər, öz axarına girəcək və ən nəhayət onsuz da Ermənistan barışıqdır bugünkü taleyi ilə. O seçkilərlə bağlı müəyyən bəyanatlar verə bilər. Biz bunu başa düşürük. Ritorikanı bu anlayırıq. Amma bunların nə qədər boş olduğunu biz bilirik. Çünki əgər sən hələ 2-3 il bundan qabaq verdiyin ritorikanın bəlasına düşdünsə, gəlib Şuşada yallı gedib onu sonradan necə deyə, ağır bədən ödədinsə, sən bundan sonra ümumiyyətlə bunları sən heç kim ciddiyə almır. Amma nə bizim üçün önəmlidir? Bilirsiniz, Ermənistanda sorğular keçirilir. Qarabağdan bağlı münasibət soruşulur. Bilirsiniz, neçə faizə düşübdür? 7% düşübdür bugün Qarabağ haqqı düşənlərinizə. Çünki bunlar da adamdırlar. İnsan da ən azı bunlar düşünürlər ki, bu bizim bədbəxtçiyimizə gətdi, çıxartdı. Ona görə də bunlar bədbəxtçini anladıqlarına görə yavaş-yavaş onunla da reallığı dərk edəcəklər və bunun üçünsə biz həmin quruculuq prosesi sürətləndirməliyik. Orada ucalan binalar, orada bərpa olunan həyat, orada həyata keçirilən yüksək informasiya texnologiyasında müşahidə olunan layihələr hər şeyi özü həll edəcək. Necə deyərlər? Faktlar danışacaq. Orada siyasət işləyir. Əla həzrət fakt özünü göstərəcək. Siz Qarabağdakı bərpa və quruculuq işlərindəki o yüzlərlə şirkətin layihələri məsələsinə toxundunuz. Aleksandr Lukaşenkanın ölkəmizə işgüzar səfəri zamanı mətbuata bəyanatda səsləndirilən fikir həm də artıq bu prosesdə bizə dost olan 3 ölkənin iştirak etdiyini, proses getdiyini və 4-cü ölkənin də Belarus ehtimalı olacağı da səsləndi və elə təklif edirəm ki, Aleksandr Lukaşenkanın məsələ ilə bağlı və ümumilikdə hazır ki, post-müharibə dövrü ilə bağlı çıxışından bir hissəyə nəzər salaq, daha sonra söhbətimizi davam etdirəcək. В чём я убеждён? Что никакой со стороны моего друга и брата наката на армян, понимаете, сведения счетов, мести не будет. Это цивилизованно образованный человек. Я всегда говорю о том, что он в советские времена закончил лучший вуз нашего Советского Союза, МГИМО. Это самый образованный цивильный человек среди президентов постсоветского пространства. Я тоже публично об этом всегда говорил. То есть я ответил на вопросы, я поздравил два народа. И хочу отметить его величайшую роль в решении этой проблемы. И как мы вчера с Ильхам Гидаевичем говорили о том, что, и он это чувствует сейчас, и я угадал, казалось бы, ну да, победа, все, вот решили вопрос. На завтра проснулся и подумал, это только первый шаг. И сколько еще предстоит сделать на этих территориях в 4 раза больше Люксембурга или равный Ливану, не меньше Ливана. Это будет еще более длительная и тяжелейшая эпопея. Очень хотелось бы, чтобы это была мирная эпопея. Əslində, Lüksemburg məsələsi də ayrıca müzakirə mövzusudur, amma bugünkü mövzumuz o deyil və Fərid müəllim, biz Ermənistan mediasında baş verən, dövr edən informasiya məsələlərindən danışdıq, istiqamətlərindən danışdıq. Belarus prezidentinin çıxışına da fərqli münasibətin şahidi olduq. Eyni təşkilatda təmsil olunan ölkənin təəssübkeş formada çıxış etməməsi ittihamları da hətta səslənirdi. Bundan əvvəlki məsələyə də Atətin Minsk qrupunun həmsədirlərinin bəyanatı məsələsində də fikrinizi öyrənmək istəyərdik. Həm də təbii ki, bərpa quruculuq prosesində dost ölkələrin davamlı iştirakı. Bəli, deməli Atətin həmsədirlərin Minsk qrupunun həmsədirləri ilə bağlı bəyanatla bağlı deməli şərh etmək istərdim. Bu təsadüfü deyil. Deməli ayın 13-ü Cənab Prezident konfransda çıxış eləyir, Minsk qrupun fəaliyyəti ilə bağlı öz şərhlərini verir və ondan sonra da bəyanat verilir. Və bəyanat, mən hesab edirəm və güman ki, çoxusu da bunu belə qəbul eləyirlər, müsbət bir bəyanat deyil. Minsk qrupun düzdür, orada bir müsbət hissəsi var. Əvvəldə onlar qeyd eləyirlər ki, deməli, sülh, bu bəyanat icra olunur və s. Amma yenə də
gündəmə gətirirlər köhnə məsələsini, köhnə məsələləri. Köhnə məsələlər nədir? Orada yazılır ki, artıq müzakirə olunan təkliflər. Sonuncu müzakirə olunan təkliflər Madrid prinsipləridir. Və burada iki məsələni qeyd etmək lazımdır. Madrid prinsiplərinin 6 maddədən ibarət olunan 4 prinsipi icra olunub Azərbaycan tərəfindən. O dırnaq arası, Dağlıq Qarabağ ətrafında olan 7 rayon azad olunub. Dəhlizlər açılır, açılmaqdadır. Hər halda plan var. Üçüncü, qaçqınların qayıtması, o da bəyanatda, 10 noyabr bəyanatda artıq əks olunub. Dördüncü, sülh məramlarının deməli, yerləşdirilməsi, bunu da biz Rusiyada əsas sülh məramlı qüvvə və müşahidəçi qismində orada Türkiyə-Rusiya iştirak edir. Orada iki dənə maddə qalıb Madrid prinsiplərdə. Bu, Dağlı Qarabağın müvəqqəti statusu və Dağlı Qarabağda səs vermə. Faktiki olaraq status məsələsini bunlar bərpa etmək istəyirlər. Bu da qəbul edə bilməzdir. Burada ikinci faktora biz gəlir. Niyə? Madrid prinsipləri müzakirə olunanda, onlar təsdiqlənəndə, onlar, bu çox bir vacib məqamdır, sülh yolu ilə, münaqişənin sülh yolu həll olunması üçün nəzərdə tutulmuşdur. Biz bu münaqişəni sülh yolu ilə həll etməmişik, bizi vadar ediblər. Əslində, Madrid prinsiplərini Ermənistan özü rədd edib. Mart 2020-ci ilin mart və aprel aylarında bir sıra Ermənistan Xarici İşlər Nazirinin bəyanatları olub, və deyiblər ki, biz hər hansı sənədləri müzakirə etmirik. Hətta Rusiya, Ermənistanı dəstəkləyən Rusiya adətən, burada Azay müəllim dedi ki, 30 il oyun davam eləyir. Oyun 200 il davam eləyir, əslində baxsaq. Və bu 30 il onun müəyyən bir mərhələsidir. Sonuncu mərhələsidir. Sonuncu, inşallah, sonuncu mərhələsidir. Və bu məsələni bunlar bərpa etmək istəyirlər. Və burada təəssüflər olsun ki, o həmsədrlər 3 ölkə. Fransa ABŞ-ın da müəyyən bir oyunu var. Rusiyanın təbii ki oyunu var. Və mən artıq cənab prezident də öz mesajını verib. Əgər bunlar doğrudan da çalışırlar bu status məsələni bərpa etsinlər, gündəmə gətirsinlər, biz bundan müzakirə eləməyəcəyik. Və salam. Yəni ki, bu mövqe bundan ibarətdir. Və bizim mesajımız ondan ibarətdir ki, biz istəyirik Cənubi Qafqazda təhlükəsizlik bir sistemi yaratmaq, arxitekturasını yaratmaq. Və burada elə ATƏT-ə əgər biz nəzər salsaq, ATƏT-in strukturası, onun bir növrəsi ölkələrinin, Avropa ölkələrinin ərazi bütövlüyü prinsipi üstündə qurulub. Onun üstündə digərlər, azlıqların, milli azlıqların hüquqları, digər mədəniyyət məsələləri belə qurulub Avropanın arxitekturası. Niyə bizə ayrı bir şey təklif edirlər? Biz də Cənubi Qafqazda bu arxitekturanı istəyirik yaratmaq. Və əgər Minsk qrupun deməli, həmsədrlər gəlib bu əsasda bizlə işləyəcəklərsə, təkliflər verəcəklərsə, ehtimat addımları və s. Bəli, biz bunu hazırıq deməli, dinləmək və bunu, bu istiqamətdə işləmək. Və burada artıq ayrı bir faktordur, siz onu qeyd elədiniz. Hətta Ermənistanın, belə deyək, eyni iki hərbi, həm iqtisadi, həm hərbi strukturada olan, müttəfiq də sayılır onda, hərbi strukturada olan kollektiv təhlükəsizlik təşkilatının üzvü Ermənistan Belarusiyadır. Üzv ölkə. Üzv ölkə. Və iqtisadiyyat cəhətdən Avrasiya İqtisadi Birliyinin hər iki ölkə üzvidir. Prezidenti, Belarusiyanın prezidenti Lukashenko əgər gəlir deyildir ki, mən sizi təbrik eləyirəm, münaqişə tarixdə qalır, ümidvarım. O deməkdir ki, Belarusiya Azərbaycanın mövqeyini dəstəkləyir. Amma təbii ki, müəyyən oyunlar baş verir, bunu da biz qeyd etməliyik. Burada söhbət gedir həmsədrlər tərəfindən də, bu üç ölkənin müəyyən bir maraqları var. Təəssüflər olsun ki, onlar hərdən bir ölkə bu regionda olan xalqlarının güzarlarını deməli, nəzərət Ən axırıncı mərhələ. Bəli, bəlkə deyil. Onun haqqında düşünmürlər. O cümlədən erməni xalqının güzaranı. Onların vəziyyəti necədir? İqtisadi cəhətdən. Bu ölkə 30 il təcrid olunub bütün layihələrdən. Və əgər belə siyasət bunlar davam etsələr, ərazi iddialar, bu hələ də təcrid olaraq qalacaq.
Ama indi belə deyək, ben pesimist olarak pesimist değilim, realistim. Ona göre çok güman ki olabilsin ki bu seçkilerden sonra müəyyən bir segment Ermənistan cəmiyyətinin segmenti Azay müəllim deyir orada 7% artıq Dağlı Qarabağ məsələsini 7% enib. Enib. Ermənistan əhalisi üçün maraq dairəsi 7% enib. 7% ayrı bir cənab prezident bunu qeyd elədi. Orada ayrı bir sorğu keçirilmişdi və ermənilərdən soruşdular ki Dağlı Qarabağ sizin üçün hansı yəni önəmlidir yoxsa yox? 4-cü məsələ oldu. Orada birinci evet. iqtisadi məsələlər gedir və s. Ola bilsin ki, burada müəyyən bir dönüş yaranacaq. Gəndirəm, bu əgər xeyir gətirəcəksə elə erməni xalqının evet. özünə xeyir gətirəcək. Dönüş yaranmayacağı təqdirdə də onsuz da... Onlar da gəndi uduzacaq. Tənəzzülə gedən əli qarşı tərəfdir. Bilirsiniz, tarixin gedişatını heç kim saxlaya bilməz. Tarixin gedişatı Azərbaycanın xeyri nədir? Azərbaycan tarixin gedişatını dəyişdi. Yeni reallıqlar yaratdı. Öz gücünə bunu etdi. Mən bayaqki fikrə qayıdıram ki, bütün geosiyasi maraqları olan, bölgədə olan ölkələrin Türkiyə çıxması hamısı Azərbaycanın əleyhinə idi. Bu və digər formada. Biri aktiv Fransa kimi, biri pasiv deyək ki, silah göndərən Rusiya kimi. Yaxud da deyək ki, bizi nə bilim, sanksiyadan hədələyən ABŞ kimi. 97-ci düzəlişi biz unutmamışı 92-ci ildə bizə qarşı tətbiq olunan haqsız və yersiz sanksiyalar. Amma Azərbaycan buna nail oldu. Bugün bilirsiniz, baxın görün ətrafda olan proseslər necə dəyişməyə başlayıbdır. Baxın, bir də bir fikir, misal mən sizə gətirmək istəyirəm. Türk dünyasının, Türk dövlətlərinin inteqrasiyası prosesi. Müharibədən qabaqki prosesə baxın, orada verilən bəyanatlara baxın. Müharibədən sonra Azərbaycan-Türkiyə birliyinin bugün bölgədə yaratdığı yeni reallıqdan sonra onlara yanaşmasına baxın. Artıq insanların və ölkənin gözləri açılır. Kimin haqlı olduğunu, gələcəyin inkişafı, görsəsi proseslərin hansı istiqamət getdiyini insanlar, ölkələr, ekspertlər artıq doğru dürüst qiymətləndirməyə bacarırlar. Mən çox sevinirəm ki, bizim digər türk dilli ölkələr, Qazaxıstan, Qırğızıstan, məsələn onların ekspertlərinin mən fikirlərinə və yanaşmalarına, Türkiyənin aydındır, onu deməyə ehtiyac var. Artıq orada da məsələlərə tamamilə fərqli yanaşma var. Və yaxud biz Zəngəzur dəhlizindən danışdıq. Bunu indi təkcə bu bölgə üçün deyildir. Bu qitələri birləşdirən böyük bir projedir. Və bugün bu projenin, bu layihənin həyata keçirməsində Türk faktoru, Türk dilli ölkələrin faktoru aparıcı rola malikdir. Bizə artıq hörmət də artıb. Şəxsən mən bunu keçirilən tədbirlərdə görürəm. Və artıq Azərbaycandan fərqli dildə danışırlar. Baxın, verin suallar. Sualların siz tonuna baxır mısınız? Hansı ölkələri təmsil edir bu şeylər? Özə bunlar, mən sizə deyim, asan insanlar deyil də, bunların, məsələn, ekspertlər, kifayət qədər tanınmış ekspertlərdir. Yəni, dünya camiyəsində, dünya çapında bunların öz imzası var. Ancaq onların bugün yanaşması, məsələyə nə qədər, deyək ki, hörmətlə, pragmatik yanaşması elə belə deyil. Sentabrə qədər bu belə deyildi və bizə deyirlər, siz reallıqla barışın, çünki uduzmuşsunuz, torpaqlarınızı itirmişsiniz. Amma indi bundan sonra artıq yenidir, biz bu istiqamətdə əlbəttə ki, daha inamla gedirik və bu deməli, tempi biz saxlamalıyıq. Mətbuat sahəsində, informasiya sahəsində, diplomatiya sahəsində çox gözəl bir trend müşahidə olunur, çox gözəl hədəflər müəyyənləşdirilir. Bu hədəflər bir tərəfdən Azərbaycanın insanpərvər, humanist, əməkdaşlığa hazır, bölgədə sülhü əminamanlığı təmin edəcək təfəkkürdə olan bir dövlət kimi göstərir. Digər tərəfdən, hər hansı bir təhlükə yaranarsa, hər hansı bir revanşist meyillər başqaldırarsa, yenə dəmir yumruq hazır olduğunu göstərir. Və bu bizim gücümüzü birləşdirir, sintez edir, bilirsiniz. Bugün biz dəmir yumruğun təkcə meydanda, döyüş meydanında gücünü görmürük, həm də diplomatiyada biz görürük. Və biz, məsələn də mən deyim, bunu mütləq istərdim bizim burada tamaşaçılarımızı bilsin. Cənab Prezident çıxışında bir fikir söylədi və dedi, bilirsiniz, mən açıq şəkildə məsələlərə deyirəm. Bugün ölkələr var ki, beynəlxalq, yəni güc mərkəzləri, böyük dövlətlər, kiçik dövlətlərlə belə davranır ki, onları nə dediyini burada icra etməli, yerinə yetirməli. Çünki bunu alışıblar ki, onların verdiyi bu təlimatları yerinə yetirsinlər. Ancaq bunu dəyişmək lazımdır. Baxın, bunu 10 milyon əhalisi olan, 86.6 min kvadrat kilometr ərazisi olan bir ölkənin başçısıdır. Bu niyədir? Çünki, bilirsiniz, özünə əmindir, güvənli özünü hiss edir və həqiqəti deyir. Və bugün Azərbaycan heç bir halda
Yine deyirəm, hansı bir qonşunun, hansı bir başqa ölkənin, hansı bir digər ölkənin maraqlarına zidd hərəkət etməyibdir. Azərbaycan özünü qoruyur, özünü müdafiə edir. Amma eyni zamanda səmimi bir şəkildə, qorxmadan, çəkinmədən. Çünki Azərbaycan, yenə deyirəm, özün heç bir şeydən asılı deyil. Nə iqtisadi baxımdan, nə siyasi baxımdan, nə digər baxımdan asılı deyil. Azərbaycan hansı bir xarici fondlardan, maliyyə institutlardan asılı deyil ki, sabah onlar kreditin xəttini kəssin, nə desin, deyil ki, sən qoşunu çıxart, yaxud da ki, sən filan sifarişi icra et. O baxımdan da bugün bütün şərait var. Mən sizə beləm ki, bizim vətəndaşlar da, yəni, mən açıq səmimi deyim, bəzən görürsən ki, insanlar bunun bəziləri siyasi maraqlarını önə gətirərək bunu doğru düz qiymətləndirmirlər. Ya bilərəkdən, ya bilmərəkdən. Amma bilirsiniz, bunları biz dərk eləməliyik ki, yenidirəm, bu tarixi unutmamaq məsələsi. Biz unutmayaq ki, Azərbaycan hansı böyük qələbəni əldə edibdir? Azərbaycan hansı böyük beynəlxalq güclərin planlarını pozubdur? Azərbaycan hansı beynəlxalq təzyiqə sinə gələrək öz milli maraqlarını təmin edibdir və ərazi bütövlüyünü bərpa edibdir? Ona görə də biz bundan sonra da əlbəttə ki, bu dünya görüşlə, bu düşüncə ilə, bu təfəkkürlə işimizi qurmalıyıq. Güc birlikdədir. Azərbaycan bundan sonra da öz gücünü təkcə deyək ki, o hərbi meydanda yox. Artıq bu məsələ, necə deyərlər, aksiomadır. Hər hansı bir şübhə yaxud mübahisə doğulmur. Amma intellektual sahədə də yaradıcılıq və qurucu sahəsində mən əminəm ki, Azərbaycan dünyaya yeni bir model təqdim edəcəkdir. Qarabağı qurmaqla. Tam əmini, bəli, görüləcək işlər var, onlar çoxdur və ən əsası bu görüləcək işlərin necəliyini, yəni forması üçün də aydın baxış da mövcudur. Mən təşəkkür edirəm hər ikinizə. Biz ayrılan efir vaxtı artıq yekunlaşdı. Hörmətli tamaşaçılar, əsas məsələlər bizimlə müzakirə olunur. Görüşənə dək.